Türkü əziz dostum mahnısını əlbəttə ki siz də darıxanda və həsrətə dolanda açıb dinləyibsiz. Bu mahnı necə doğulub? Ardan gəlib bilmək üçün klipin ardına baxın. Tanınmış Azərbaycanlı şair Səməd Vurğun dünyanın görkəmli şairləri və yazıçıları ilə dostluq etmiş və onların evində qonaq olurdu. Bu şairlərdən biri də Dağıstanın xalq şairi Rəsul Həmzətov idi. Bir gün Səməd Vurğun Dağıstana dostu Rəsul ilə görüşməyə gedir. Məclisdə Səməd Vurğunun ürəyinə dəyirlər və şair dostu Dağıstanlı Rəsuldan incik halda geri qayıdır. İllər ötür. Rəsul Həmzətov onun incidiyini anlayır. Şairdən üzr istəmək üçün Bakıya yollanır. Ancaq onunla görüşə bilməyir. Niyə ki, Səməd Vurğun ölüm yatağındaydı. 1956-da mayın 27-sində Səməd Vurğun vəfat edir. Bu küsülülük və əbədi ayrılıq Rəsul Həmzətovun ürəyində dərin iz qoyur və həminiz bugün hamımız sevərək dinlədiyimiz əziz dostum mahnısının sözlərinə çevrilir.